Bir alim deyir ki, təəccüblü deyir, çox təəccüblü bir şeydir ki, Allah insanın xətasının adını günah qoyub. Bak bunun üzerinde düşünəcək bugün. Allah insanın səhvinin adını günah qoyub. Məsiyyət sözü var ərəb dilində, günaha deyilir. Məsiyyət yəni mənə üsyan elədin sən bu işlə. Allah deyir. Hansısa bir işdir, deyirsən bu işlə mənə üsyan elədin. Allah adını belə qoyub. Amma insan deyə bilər ki, İlahi, mən pis iş görməklə özümə nəsə eləmişəm. Hazreti Ali Aleyhisselam necə deyir? Zələmtu nəfsi. İlahi, özümə zülm eləmişəm. Özümə zülm eləmişəm. Sən niyə özvə aid edirsən axı bunu? Keçən illərdə demişəm. Bax, bir adam bıçağı götürüb əlinə. Qulaq asın mənə. Bıçağı götürüb əlinə. Başlayır bədəninə bıçağı vurmağa. Ha? Bir gözünüzün qabağına gətirin bu adamı. İnanın mənə, inanın mənə, günahın ruha vurduğu zərbə, bıçaq zərbəsinin bədənə vurduğu zərbədən qat-qat artıqdır. Bir adam günah elə, deyir, falan kəs günah elədi. Günah budur ki, iti bıçağı götürüb ruhuna zərbə vurur. Buna deyilər günah. Bu günahın mənası nə oldu? Adamın özünün özünə xəsarət yetirməsi. Günah belə bir şeydir. Allah niyə özünə götürür? Deyin, mənə üsyan eləməyin. Niyə özvə götürsən ilahi bunu? Təəccüblüdür. Mən özümə eləyirəm. Sən özvə götürürsən. Niyə? Günahların adlarına baxırsan, Quranda çəkilən, deyəcəm inşallah gələn söhbətlərdə, hansı adlarla günah adlandırılıb, əksəriyyətini tərcümə edəndə özümə zülm eləmək mənası verir. Adamın özünün özünə nəsə eləməsi mənası verir. Allah niyə bunları özünə üsyan sayır? Düşünmüsünüz bu haqda? Yəqin ki, yox. Bəncə yox. Allah niyə özünə qarşı üsyan sayır? Bu nəyi göstərir? Sizə qurban olun, bu Allahın sevgisindən başqa nəyəsə göstərirmi? Necə yəni? Bilirsiniz, bax, əməllərin həqiqəti var. Hə? Əməllər hər biri bir həqiqətdir. Allah əslində əməllərin həqiqəti haqqında bizə xəbər verirdi. Filan əməl, filan təsiri var. Elə bir uşağa deyirsən ki, ay uşaq, bu peçə əl vursun, əlün yanacaq. Ha, xəbərdir də bu uşağa verir, elə deyil. Allah da deyir ki, İlahi, filan insan, filan işi görsün, filan olacaq. Xəbər verir insana. Mənəvi məsələlərdə onun xəbərini bizə verir. İndi sual budur. Niyə Allah əmir formasında deyir? Eləmə bunu. Olmaz. Biz həkimə gedirik. Həkim bizə resept yazır. Hə? Resept yazır, filan dərmanları qəbul elə. Hə? Əmir formasında yazmır ki, əmr edirəm, bunu elə. Yox, resept yazır. Bizə deyir ki, səndə filan xəstəlik var, filan dərmanları qəbul elə. Ki, sağ ol. Həkim sənə xəbər verdi vəziyyətindən və əlac göstərdi. Elədir. İndi biz getdik dərmanları içmədik. Gəlib deyir, həkim qurban olun, bağışla, üzr istəyirəm, keç günahımdan, nə olar, ağlamırıq ki, həkim olun. Həkim bir dəfə deyər ki, yaxşı, ikinci dəfə deyərə qarış, mənə dəxli yoxdur, dərman içmədin, can, sənin cəhənnəm tanır mı? İçərdin, sağalardın, içmədin, öləcəksən, xəstəliyin ağır, məndən niyə üzr istəyirsən? Mən sənə sadəcə xəbər vermişəm, başa düşürüz, nədən danışıram? Mən sənə sadəcə xəbər vermişəm ki, olmaz filan şeyləri yemək, filan dərmanları qəbul eləmək, üzr istəməyə mənə ehtiyac yoxdur. Allah niyə belə eləmir bəs? Allah niyə görə belə eləmir ki, xəbər versin, bax bu işlər filan səbəb, əmələ səbəb olur, filan nəticəyə, filan keyf günahdır, filan şey savabdır, bunu elə, bunu eləmə, desin çəkilsin kənara, desin məndən demək. Məndən demək, siz bunu elədiniz nə olacaq, mənə eləmədiniz nə olacaq?
Allah belə eləmir. Deyiyor, bunu eləsən, mənə üsyan eləmirsən. Özünü atır ortaya. Özünü qatır ortaya. Sən özvə zülm eləsən, mənə üsyan eləmirsən və mən narahat olacam. İlahi, niyə özün narahat olursan? Sən niyə qarışırsan? Sən niyə ümumiyyətlə əmr edirsən? Niyə deyirsən, olmaz? Sən mənə xəbər verərdin ki, filan-filan işləri görsün, filan-filan zərərləri var. Elə bir ki, məsələn, yolda gedirsən, birinə deyirsən, sərt döngə var ha. Ha? Sərt döngə var, ehtiyatlı ol. Allah da belə xəbər verər də. Elə əslində xəbər verir. Kaş insanlar bunu başa düşərdi ki, Allah xəbər verir. Biz elə bilirik ki, Allah yükləyir insanları, xeyr. Allah xəbər verir ki, filan işi görməyin nəticəsi filandır. Elə bir ki, xəbər verir ki, başını divara vursun, başını əzləcək ya. Bunu bizə deyənə deyir ki, sən də bizi yükləmirsən, elə filan, deyirik belə şey. Allah da bizə deyir ki, filan işi görəndə nəticəsi olur. Deyir, bu da olmaz, nə oldu? Olmaz məsələsi deyil. Olmaz məsələsi deyil. Bunu mən kaş dərinliyinə qədər sizə çatdıra bilərdim və biz bunu tam dərinliyindən başa düşərdik. Maddi məsələlərdə hər şey şəffaf görünür deyə biz normal qəbul edirik. Bizə desələr ki, məsələn, başını qapının tininə vurmaya qan asılacaq başında. Biz necə qəbul edəcəyik? Deyəcəyik, hə, deyə, aydın məsələ. Allah deyir ki, qeybət eləmə. Həmən sözü deyir. Deyir ki, nə oldu məsələn? Filan şey içmə, ha. Filan işi görmə. Əməlin həqiqətinə uyğun danışır bizlə. Bizə zərər vurur əməl. Amma Allah təkcə demir ki, qarşıda sərt döngə var, ha, diqqətli ol. Allah əmr eləyir. Sənə deyir, sürəti azald. Eləməsən, mən narahat olacam, ha. Deyir, Allah, sən niyə narahat olsun? Sürət azaltmayacaq, baş üstə gələcək dərənin içində. Sən niyə narahatsan? Sən olacaq? Bu sevgidən başqa nəyi çatdırır bizə? Ancaq sevgini. Özünü qatıb bu məsələlərə. Hey, deyir, olmaz, olar, bunu elə, bunu eləmə. Mən elə sən narahatım. Bizi sevir ki, bu qədər işlər görür bizim. Xəbər verməklə kifayətdənmir. Bu çox maraqlı məsələdir.